Şəhərimizin qonaqları, yeni ilə əyləncə dolu, unudulmaz yaşamaq istəyirsinizsə, sizi 31 dekabr saat 19:00-da Rich Palace-a dəvət edirik. Gecənin ulduzları Nazənin, İzzət Bağıram, Zahidə Günəş, Rüfət Axundov, İradə Mehri, Ali Pormehir, Yeni Ulduz Aynur Əliyeva, Anar Nəbiyev, Səidə Dadaşova və şovmen aparıcı Anar Nur ilə şov proqram sizi gözləyir. DJ, bol-bol hədiyələr, açıq havada ateş və şanlıq, möhtəşəm süfrəmizdə bir-birindən dadlı təamlarla yolunuzu gözləyirik. Ünvan, Neftçilər metrosu, Məqsədi Gəncəvi, 139. Something new.